Hansı yaşda daha çox tənqid olunmusuz? 30-dan əvvəl yoxsa 30-dan sonra? 30-dan sonra təbi. Çünki 30-a qədər mənim daha çox şöhrətimin pardaqlanan vaxtı olub. Mən onda özüm də biraz populizmə meylli idim. Ölkədə cəmi üç kanal var idi. Azərbaycan Dövlət Televiziyası, Birdağnes Televiziyası. Mən Aynesin əsas simalarından biri olmuşam və yer gəlmüşkən mən Aynesdə çalışmamışam. Mən Aynesdə işləməmişəm. Mən ANS çalışmışam. Mən ANS işləmişəm. Bəli. Mən Aynisdə olmamışam. Mən Aynis olmuşam. Bunu hər kəs bilməlidir. Yaradandanlardan yana. Və... Yox, mən görsün, heç nə demirəm. Mən deyirəm, mən Aynis olmuşam. Populyarlığımı da ən yaxşı vaxtlarını xatırlayıram. 30 yaşıma qədər deyəndə ki, 30-31 yaş, hətta 32 yaşımda mənim şöhrətim elə vaxt idi ki, mən deyim sizə ki, bəlkə də bu günləri e, heç vaxt ağlınıza gətirə bilmədiyiniz bir şöhret. Haləsinin haatı olmuşdu. Bir müddətdən sonra təbii ki, mən öz mövqeyimi ortalığa qoyduqca məndə iluziyaları sınama adamlar peydoldu, məndə yanıldığını düşünən adamlar oldu və onlar artıq başladılar məni tənqid etməyə və bu tənqidləri də mən normal qəbul etdim. Tənqid mütləq olmalıdır. O tənqid olmasa, Mişahin obrazı mükəmməl olmaz, bitkin olmaz. Tənqid. Amma söhbət təkrirdən gedirsə, bax o qara guruh dediyimiz qüvvələr ki var, mən üzərinə gedirəm. Mən olar haqqında həmişə belə fikirləşmişəm ki, itürüşü və morzeli pass ikisini də başa düşmürəm. Və mənə ötürülənlərin hər ikisinə gələn siqnallar eyni dərəcədə anlaşılmalıdır. O baxımdan mən fikirdəyəm ki, təkrirlər insanlar var. Ötəkrirlilərin hamısı zəyif, zavallı, bədbaxt insanlardır. Onlara mənim məntiqimlə mübarizə aparmağa gücləri çatmır və onlar başqa bir yol tapdılar. Və salam. Ancaq ki insana ağrıya dözə bilməndə başlayır bağırmaq. Onlar da başlayıblar bağırmaq. Və salam, şut tamam. Bəs bu şöhrətin zirvəsində Ən çox o, zövq qaldığınız məqam nə idi? Şöhrətin zövq qaldığı məqamı nədir? Mənim yadımda çox hadisə qalıb. Məsələn, əvvəla mən tarixçi tərəfdən baxdı gətirmiş jurnalistəm. Mən 1991-ci ildən üzbəyan hansı proses baş verir Azərbaycanın yeni tarixində, əla nəzərə alsaq, keçsərində vaxtında mən o proseslərin içində iştirak etmişəm hamsında. SSR-in dağılmasını Azərbaycan qəzəsində yazmışam. Azərbaycanın müstəqillik hərəkatı başlayanda proseslərin içində olmuşam. Azaldan meydanında oturmuşam. Bir tərəfdə Xəlirəzə, bir tərəfdə Məşayim. Özünün salaməsini yazıb məni reportaj mətnlərimi yazmışam. 1991-ci ildə, oktyabr ayının 3-də Azərbaycan tarixində mütləq ilk dəfə müxalifət ilə dialoq eləyib. Bax onda mən prezident aparatının içində olmuşam. 1991-ci ildə referandum olub. Mart ayının 17-sində əsərin saxlaması referandum olub. Reportaj eləmişəm, Mütəlibovdan müsahibə almışam. 1991-ci ildə dekabrın 29-unda referandum olub. O referandum Mütəlibovun növbəti mənim sualıma verdiyi cavabla bağlı olub və Mütəlibov Mütəllibov mənim sualıma cavab verir. Mən demişəm ki, dekabrın 29-undakı referendumun mənası nədir? Dekabrın 25-ində istəyir, artıq istifa veribsə Qarbaçov istifa veribsə bizə bir səbəb yoxdursa. Mütəllibovun səbəbi var. Tarixçi lazımdır bu. 1992-ci ilin fevralın 26-sında, 25-in 26-sına keçən gecə Xocalı mart hadisələri, 92-ci ilin mart ayının 6-sında gecəni biz parlamentə keçitmişik. Mütəllibov istifa verib prosesin içində olmuşam. Mayın 14-də, mayın 15-də prosesin içində olmuşam. Mayın 14-də Mütəllibov sual vermişəm hansı istəyi düçz adam deyib həycan həycan həycan. Üzü 93-cü ilin yunu, 94-cü oktyobri, 95-ci noyabry, hələ 92-ci il Naxtavanda çevrilişə cəhd, 1996-cı il, 99-cu ilin yavarında Qovustan qiyamı, 2003-cü il Elid eləmin və, vəfat etdiyi tarix, 2003-cü il oktyabrında İlham Əliyev yenə şüurlmuş dövlət çevrilişinə cəhd. 95-in vəsair, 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 vəsair. Mən bu barədə baxdı gətirmiş adamam və nihayet Cleveland-da o lider. Mirşahin zəng vurub axtarırsa, mən sənə danışmaq istəyirəm. Jurnalistin, istənin jurnalistin taleyində belə hadisələr 1000 ildə bir dəfə ola bilər. Görürsüz, mən demirəm ha, ömründə bir dəfə. 1000 ildə bir dəfə ola bilər. Bax indi Mirşahini əvəz eləmək yoxlar. Hər şey eləvəz eləmək yoxlar. Amma sizə bir sual verəcəm. Növbəti dəfə Ulu Öndər Heydər Əliyev kimə zəng vuracaq Cleveland-dan? Heydər Əliyev bu gün Cleveland-dan zəng vuracaq? Yox. Yox. Mümkün deyil, çünki Heydər Əliyev yoxdur artıq. Klivin də tam ula biləcək zəngdə yoxdur artıq. Hı -hı. Və Mirşahin də yoxdur artıq. Yəni tarixdə Taleyin gətirməyi, Taleyin gətirməyinin böyük üstündə qalıb. Bir şey də qeyd edeyim, prezidentin zəng edə biləcəyi jurnalist də yoxdur indi. Prezidentin şəxsən Prezident özünü zəng edə biləcəyi. Yəni rəhbərlərdən də. 17 namusma. ildən sonra müsahibə verdiyim Mirşahin ikinci belə bir uğurmu? təxirə bələd. 17 hı hı. il. Amma siz edem. indi jurnalist kimi yox, daha çox kanal rəhbərliyi kimi görürəm. Ona görə. Yox, mən birinci növbədə jurnalistəm, gəlim elə dəqiqləşdirək. Mən jurnalistəm. Amma o dövrünüzlə müqayisə. O dövrdə hı. də jurnalist idim, kanal rəhbəri idim. Mən o müsahibələrin də başçı redaqtör idim, baş direktor idim. Mən hı hı. heç vaxt yalnız vəzifədə olmamışam. Baş direktor idim, helikopterə oturdum, getdim 10-cu platformaya, hadisə baş vermişdi dekabrda yadızdı. Bizim 30-a yaxın neftçimiz həlak olmuşdu. Hı. Və yaxud aprel döyüşlərinə Vahid Mustafaev ilə birgə biz getdik. Vahid Mustafaev şirkətin prezidenti yox, o, vitse-prezident idi. Biz jurnalistikada vəzifə adamları deyilik. Bizim əsas işimiz, peşəmiz jurnalistikadır və qayıdıram, baxdın gətirilməsinə. Bakı-Tiflis-Ceyxan boru refraş kəmərinin şişə düşməsi mərasimində mən prosesin içində olub. Görürsüz nə qədər tarixə həssas sədaladım. Bütün bunlar hamısı nədən xəbər verir? Mənim təlimimdə bir jurnalist olaraq baş vermiş bu hadisələr ki var, o artıq mənim statusumu fərqli eləyir. Mən istəsəm də, istəməsəm də Bu tarix məndən keçib və mən artıq təqdiməm. Mənim başqa işim yoxdur. Mən jurnalistəm. Ölə nə qədər bu addan gedəcəm, bu peşə ilə gedəcəm və nə vaxtsa mən bu dünyadan gedəcəmsə və yəqin ki, gedəcəm, onda adamlar Mirşahin deyəndə jurnalist xatırlayacaq. Nə direktor, nə vitse-prezident, nə baş idarəçidir. Ona görə də prezident də jurnalist taxtaranda sizi tapır müsahibə verirməyə. Bax, elə məsələ burasındadır və mən hesab edirəm ki, Azərbaycan da belə jurnalistlər yaranmalıdır, jurnalistikanın bu iradamçıları olmalıdır. Hı -hı. Çünki bizdən sonra bu jurnalistika kimsə davam eləttirməsə, biz yavaş-yavaş, yavaş-yavaş əlimizdə olan jurnalistika institutunu itirəcəyik, müstəqil Azərbaycan jurnalistikasını itirəcəyik. Çünki indi bu saat çox ciddi məsələlər gedir. Müstəqil olmalıdır media, bəli, müstəqil olmalıdır Hı. Azərbaycan dövləti kimi. Azad olmalıdır, bəli, Azərbaycan dövləti kimi. Kənardan maliyyələşən media strukturları amma Azərbaycan özünü müstəqil media subyektləri kimi sırması Hı. bizim kimi müstəqil jurnalistikanın təmsilçilərinin üzünə tükürməkdir təəkkürdü. Bu suala bir Azərbaycan kişisi kimi istəyirəm cavab verəsiniz. Hı -hı. Uzun müddətdir ki, Azərbaycanda kişilər və qadınlar arasında da qütbləşmə var idi. Hələ indidə var. Amma mən gözləyirdim ki, bu müharibədən sonra bəlkə bir az sənqiyə. Söhbət hansı qütbləşmədən gedir? Kişilərimizin Ukrayna qızları zarafatı kətan normuzu alçaldan hələ də tükəzbanlar kimi gördükləri dövər bitməyib. Sonra da fikirləşirəm ki, bu dövər sabirin vaxtından var idi. Sizcə bu dövər nə ilə əlaqədardır bitməyən? Qadınlarımız və kişilərimiz arasında. Mən düşünürdüm ki, bəlkə Qaraqabax müharibəsi təsir göstərir. Biraz qürurumuz sınıb, incinib, bir-birimizdə səf axtarırıq. Mənim dediyim cavab yəqin ki, bizim kişilərimiz üçün gözləmiz olacaq. Mən iki qız atasıyəm. Azərbaycan kişilərinin, Azərbaycan qadınlarının qarşısında nə qədər borclu olduğunu bütün məsuliyyətimlə təsəvvür eləyirəm. 30 ilin təxminən 2022 ili şələ gətirib ki, mən 8 martla bağlı reportajlar eləmişəm, həmçinin də məqalələrdə, bəzən verdiyim müsahibələrdə və bütün müsahibələrin sonunda Azərbaycan kişilərinin adından Azərbaycan qadınlarından üzri istəmişəm yaşatdığımız məğlubiyyətə, acı ağrıya görə. Və mə, mən bilmirəm siz indi mənə hansı cür baxırsınız. Amma sizə bir şey deyim. Bu Azərbaycan kişisinin Azərbaycan qadını qarşısında zəifliyinin göstəricisidir. Bəs nə vaxt barışacaqlar? Azərbaycan kişisi Azərbaycan qadınının qarşısında zəif olduğunu başa düşəndə. O bu günləri bir şeyi bilməlidir ki, Azərbaycanın qadını o şəhidləri, o qaziləri dünyaya gətirməsidir. Biz çox vaxt qadınlar haqqında danışanda daha çox zərif məxluq deyirik, zəif məxluq deyirik. Yox, 3000-ə yaxın şəhid vermiş ana zəif ola bilməz. Yardımlı rayonunda bir qadın öz balasını yerə gəlmişkən ikinci qorbomharbəsini ik belə haldı. Taubutunun qabağında götürdü apardı dəfnə. Ona müsahibəsi mənim yadımdan çıxmır. Səfilərəm isə Qafqaz infodu idi. Qadın müsahibə verir. Deyir mənə gəldilər dedilər, ağır yaraladı. Mən evə gələndə gördüm adamlar yığılıblar evin qabağına və mən başa düşdüm ki, yaralı söhbəti deyil. Mən bildim ki, şəhid olub övladım və gəldim ki, taubutunu mən özüm aparacağam. Mənə dedilər olmaz. İndi deyəcəyim cümlənin dəhşətini xahiş edirəm təsəvvür eləyin. Mən özüm kənd uşağıyam bizim evimizlə sarbulaq arasındakı məsafə 60-70 metrdir. Mənim ana paltarını, uşaqların, evin işini Bizi cəməy deyirdilər. Aparırdı orda yuyurdu, döyəcə ilə döyəcliyirdi. Bizi teçdədilər, ona ləyən də deyirlər. Başında gətirirdi evə. Mənimcə o heç o qədər yaxındı. Və qadın deyəndə ki, mənə dedilər ki, sən aparmalı değilsən, icazə vermir din. Mən onda deyirdim, dedim ki, mən o uşağı özüm bulaqda yumuşam, çayda kimizdirmişəm, bulaqda başımı dələyəndə gətirmişəm. Bu dəfə də mən onu ləyəndə tabutla özüm aparacağam. Bu qadına necə zəifdimi ular. Bu qadının qarşısında Azərbaycanın yox, e, dünyanın Herakl kimi kişiləri diz çökməli. Dante kimi adamların dizi girməli yerə. Mən övladları, analarını, övladlarıza baxıram ə e, birinci növbədə. Çünki Azərbaycanda övladları, analar tərbiyə Bizə nə gedir? Mən Xəliləxanım, Təbrizin dəfnini xatırlayıram. Dəfnində çıxışını xatırlayıram. Firəngiz, gözün aydın. Halal olsun sənə. Təbrizə verdiyin süd, o halal elədi onu, şahid oldu gəldi. Firəngiz xanımın boyu yadımdadır. Bax belə dayanmışdı ya, bax belə. Bilirsiz, mən bütün prosesləri görmüşəm. Azərbaycan kişi Azərbaycan qadını layiq olmalıdır. Bu saat Azərbaycan kişisinin əsas işi Azərbaycan qadınına layiq olmaqdan ibarət olmalıdır. Anasına layiq olmalıdır, həyat yoldaşına layiq olmalıdır, övladına layiq olmalıdır və Azərbaycanda nə qədər ki ata-vətən sözü yoxdur, ana-vətən sözü var. Həm o başa düşməlidir ki, vətənə ananın, qadının həmkarı kimi yanaşmaq lazımdır. Hı. Əks təqdirdə nə eləsələr qeyri-səmimidlər. Bilmirəm, Hı. mənim cavabım sizi qanayətləndirir ya yox? Əlbəttə qanayətləndirir. Amma başqa cavabın yoxdur. Bəlim. Mən şəxsən Azərbaycan dövlətinin, Azərbaycan vətəninin, Azərbaycan xalqının, Azərbaycan millətinin ən böyük dəyəri onun qadınlarını hesab edirəm. Qadınlar bizi iyəlik aparmağa sövq eləyir. Qadınlar biz özünə baxmağa sövq eləyir. Yəni qadın göstəricidir. Qadınlar dəyərlidir. Biz olaraq görə ölmə getmişik və tək biz yox. Üzili müharibənə yadıbca salın. İliada-i Hüseyni yadıbca salın. Tolstoyun hər bir sülününü yadıbca salın. Ana Karenina'sını yadıbca salın. Qadın bütün cəmiyyətin, bəşəriyyətin Hüseyn Cavid demişkən Sülhlanan beşeriyyət qadınla yüksələcəyi ifadəsinin tərənnümüdür, təmsilcisidir, təcəssümüdür. Və məndən ötürü Azərbaycanda nə varsa, qadınla ölçülməlidir. Xüsusilə bəzən eşidirsən, kimsə kimisə bıçaqladı, kimsə kimisə qısqancılıq zəmininə qətllə yetirdi. Mən bütün buların hamısını kişilərin zəifliyinə bağlayıram. Bəzən və çox hallarda qadın olmur zəif cins, zəif cins kişi olur. Vəsfə yaşını necə görürsüz? 30 plus yoxsa 30 minus? O baxır harda siz bizdə işləyirsiniz? Müslümən dövlət fəlsəfəsində bilirəm ki, 60 yaşdan sonra təqaüdə gedirlər. Mənim 61 yaşım var, təqaüdə getmək haqqında fikirləşmirəm. Mən də özümü çox qımray hesab eləyirəm, bilmirəm, gələni özümü necə hesab eləyəcəm. Ona görə də statistikaa inanmaq lazımdır. Hər deyirlər ki, 60 yaşda 60 yaşlım, 60 yaşdan sonra artıq sənin imkanlarına baxır. Bu belə. Məsəl üçün 25 yaşında birinə dünyanın liderliyini etibar eləmək olar? Eləmək olar əlbəttə, amma o fenomen olmalıdır. Məsələn, aktyor olmamalıdır. İstisnadır ha. Hə? Məsələn, ortabab qəzet müəllifi olmamalıdır. Uh -huh. Yəni dövlətin başında hətta nə qədər yaşlı adam nə qədər qüsurludsa, dövlətin taleyinin başında hətta nə qədər cavan adam olması da qüsur ola bilər. Bəli. Məsələn, ə, Azərbaycan dilində belə bir söz var. Deyir, yaşım çatmur. Yaşım çatmur ifadəsi nə deməkdir? Biz uşaqlıqla bağlı demişik, düzdürmü? Bəli. Amma yaşım çatmur ifadəsinin böyüklərə də aidiyyəti var həcibəm çatmır demək Yox, de, ha? Yo, yaşım çatmır. Məsələn, adamın təxəkkür etmək üçün yaşlı olmalıdır. Yaşı çatmadığı hərəkət etmədi. Elə adamlar da var ki, yaşı çatmır qucalığına görə. Məsələn, Baydenin 82 yaşı var. Onun artıq hakimiyyətə gəlməyə yaşı çatmamalıdır. Hı -hı. Mə bunu mənə də deyirəm. Mən fikirləşirəm ki, peşəkarlıq hər şeyin kökündə durmalıdır. Əgər insan hə. peşəkardırsa, hətta 15 yaşında da dövlət idarə edə bilər. Amma 15 yaşında da peşəkar ola bilməzsə, onun müəyyən hə. hə. bir vaxtı aparmamalıdır. Peşəkarlıq vacib keyfiyyətdir. Hə. Bəlkə də desiz, aktyor olmamalıdır məsəl üçün dövlət lideri. Aktyor olmamalıdır, aktyoru görürük də məsələn Zelenskynin başında görürük Ukraynanın və görürük ki, onun üçün hazırlanmış obrazları, onun üçün hazırlanmış ssenariləri, onun üçün hazırlanmış monoloqları necə deyir və nəticə də göz qabağındadır. Və mən şəxsən belə hesab eləmirəm ki, Zelensky pis vətəndaşlıq yox. Zelensky çox pis dövlət başçısı bəs sizcə, şərq yoxsa qərb daha demokratikdir? Hansı dövlət idarəçilik sistemi daha səmimidir? Hansında? Qərbdə yoxsa şərqdə? Demokratik şərqə nə qədər lazımdır, qərbə nə qədər lazımdır? Şərq dövlətlərinin ənənəvi idarət məsuluna baxın. Demokratiya onları inkişaf aparıb, yoxsa müdriklik? Demokratik və qeyri-demokratikdən söhbət getmir. Bəli. Söhbət müdriklikdən gedir. Şərqə müdriklik xasdır. Dünyanın yeganə ölkəsi Azərbaycanıdır ki, qələbə qazanıb Dünyanın yeganə ölkəsi Azərbaycandır ki, qələbədən sonra prosesləri abadlığa transformasiya eləyib. Amma baxın, dünyanın bütün gücləri yığılıb Rusiya-Ukrayna batalığında hələ keçələnərlər çıxa bilmirlər. Deməli müdriklikdə əsas. Nə demokratiya, nə də qeyri-demokratiya. Bəzən demokratiya gücdür, ləngidir ki, prosesləri. Nə isə icazəsini almaqdan ötürəliyin üstündən keçməlisən, hələ qurumdan keçməlisən, o sənə xeyri icazə verməlidir, bu sənə OK verməlidir. Bir də onda görürsən ki, şişdən keçir elə qərarlar da var ki, onu qətiyyətlə verməlidir. Bu baxımdan müdriklik, müdriklik və müdriklik. Şərq müdrikliyi əlbəttə. Keçsək bu yaxın coğrafiyaya, burada ne? baş verənlərə. Nemsovinin ölümü nəyi dəyişdi? Hiç və ne? Navalnin ölümü nəyi dəyişəcək? Nemsovinin ölümüdə heç nəyi dəyişmədi, Navalnin ölümü də heç nəyi dəyişməyəcək, çünki Nemsovda, Navalnıda Rusiyanın orta statistik şuurunun tam göstəricisi deyil. Necəki Saqaşulin həbs olunması heç nəyi dəyişmədi. Onların özü üçün yaratdıqları fon ola bilər ki, böyük görünür. Kiməs elə gələ bilər ki, Navalny'nin ölümü ilə ə, Rusiyada demokratiya başlayacaq, toqyan eləyəc. Xanı. Nemtsovun da ölümü ilə heç kəs toqyan eləmədi. Nə fəvarlər fantan vurdu, nə fantanlar fəvarə vurdu, heç nə olmadı. Və eyni şey Saakashvili ilə idi. Saakashvili yeniləşdirmişdi. Sakac hüll planlaşdırılmışdı ki, Gürcüstanə gələcək. Gürcüstanda açıq yerdən Facebook-la, sosial şəbəkələrlə müraciət eləyəcək. Ətrafına yığılacaqlar. Orda da elə çıxışçı da var idi yadıza dadsa. Burda görüşürük, falan yerə gedirik, oradan gedirik, Tiflisə oradan da gedirik, gürürük binalara, falan-a-falanə. Nə oldu? Ona görə deyirəm ki, belə ölkələrdə ümumiyyətlə sənən ölkədə statistikənin real vəziyyət fərqlidir. Yəni doğrusu statistika real vəziyyətə daha yaxın olur. Gözləntilər yox. Məsələn, adamlar elə qələ bilər ki, onların ətrafında böyük bir qrup var, böyük bir kontingent var, böyük bir əhterat var məyədlə xərat olmaya bilər ortada. Məsəllər çəkə bilərəm Azərbaycan özü ilə bağlı müxtəlif siyasətçilərin həbs olunmağı gələbəsində yaratdıqları ajitajla bağlı hamı şəffaf meydanda tək qalırlar. Hə bu yaxınlarda da oxudum Sarkashvinin çıxmağı ilə bağlı nəsə xəbərlər gəzir. O biraz qorxu ola bilərmi Navallinin içəridə ölməyindən sonra? Açığı mən Sakashu ilə bu saat ətrafında gedən proseslərdən tam xəbərdar deyilim. Sadəcə Hı. olaraq fikirləşirəm ki, əksinə, əgər Sakashvinin, deməli, ə, içəridə hər hansı bir immuniteti varsa, dövlət onu görə bilirsə, indiki halda mən dövlətin yerin olsam Sakovşen buraxmaram. Çünki provokasiya yaratmaq, mütri atmaq istənilir. Sakovşen azaldığıda daha tezradan götürə bilərlər. Və Crocs hadisələri, hadisəsi sizə nəyi xatırlatdı? Bu fəciedir, böyük fəciedir. Mənə o nordostu xatırlatdı hə? və sadəcə olaraq Vladimir Putin-in o vaxt da Rusiyada hakimiyyətə gəlməsinin yolunu xatırlasaq, görərik ki, Putin o vaxt terrorla mübarizədə qalib kimi hakimiyyətə gəldi. İndi isə baş verən hadisələr ona yönəlib ki, Putin terrorla mübarizədə zəifdir. Anlayışı yaransın, təsəvvüratı yaransın. Bu çox təhqhirətli bir terror hadisəsidir və bu terror hadisəsinin həm də Azərbaycan və Əraz Ağalarov malik olduğu mülkə aid olmasından dolayı amda bizə təxli var. Bu mənada o faciəni biz həm də o faciəmizi kimi qəbul edirik. Söhbət ekstravendordan getmir, söhbət Azərbaycan vətəndaşından getmir, söhbət ümumiyyətlə Azərbaycan və Rusiya münasibətlərindən. Bizim adımız hallandı. Bizim adımıza hallandıranları, adımızı hallandıranları məsələn bir var ki, Salavyov, tutaq ki, Salavyov variantı istəyir, Məni Pərsdir. Bir də var ki, axı Azərbaycan özü də ziyan çəkdi. Yəni o mənada deyirəm ki, hallandı, bəli. Hallandı və təbi, amma mən fikirləşirəm ki, bu Rusiya Federasiyasına qarşı yönəldilmiş. Çox ciddi terror aktıdır və Rusiya Federasiyası da bu terror aktının həm sifarişçilərini tapmalıdır, həm qatiləri cəzalandırmalıdır və həm də bunu ona görə eləməlidir ki, birinci gələcəkdə Rusiyada hər hansı bir terror dalğası başlamasın, ikinci isə Rusiya eyni zamanda fikirləşməlidir ki, məsələ uzandıqca, Ukrayna-Rusiya müharibəsi uzandıqca başqa yerlərdən sıçrayışlar, partlayışlar baş verir. Bax, həm də bu nöqteyə nazərən Putin və yan adamlar atmalıdır. Ya dost kimi, ya yoldaş kimi, ya dost düşmən kimi bilmirəm, ya əməliyyatın buda yandırılması ilə ya danışıqlara getmə ilə. Çünki artıq elə proseslər baş verir ki, o proseslərin qabağını almaq getdikcə çətinləşir. Bəs məkanın məskroks olaraq seçilməsi biraz bizə də bir mesaj göndərmək kimi hiss eləmədis. Çünki nəyə görə deyirəm, 10 gün qabaq məktəblərdə, bizim məktəblərdə atışma olacaq deyə məs senari eyni ssenari idi. Uşaqlarınızı qüllələyəcək filan belə bir Telegramda məlumatlar yayıldı Azərbaycan da. Mən bu prosesi e, sadəcə olaraq kənardan müşahidə eləyirəm. Bu versiyada ola bilər əlbəttə. Amma axı tutaq ki, həmin o hadisə Croxtda olmasaydı, Hı -hı. tutaq ki, məsələn, hansısa bir Titanik adında kinozalda olsaydı belə, həmin sualı siz mənə verəcəydiniz ki, niyə Titanikdə oldu bu? Mən düşünürəm ki, burada söhbət çox ciddi şəkildə hesablanıb. Bəlkə axtarıblar, bəlkə də tapıblar ki, hər də müdafiə sistemi zəyifdir. Bəlkə fikirləşiblər ki, bir gülə iki dolşan vurmoğullar. Axı Rusiya Azərbaycan həm də müttəfiq respublikalardır. Biz bilmirik axı. Mən ə, məlumatım bu men sahələr məlumatımın olmadığı saylar haqqında rəy bildirməyi adətən istəmirəm. Hər halda böyük bir terror, böyük bir terror fəcəası baş verib. Çoxlu insan həlak olub. Hələ araşdırmalar nəticəsində yəqin ki, daha bir neçə nəfərin də əlaqəli olduğu siz çıxacaq. Burdan bütün o terror qurbanlarının yaxınlarına başsağlığı verirəm. Azərbaycanın dövlət başçısı İlham Əliyev Putinə 2 dəfə zəng vurub, başsağlığı verib, terroru pislədiyini deyib. Bu terrorun bəzilərinin içində mən də olmuşam. 20 yanvar metro stansiyasındakı terrordan mən çəkiliş eləmişəm. Əbubekir məscidindəki terrordan çəkiliş eləmişəm. Yəni mən orada reportajlar hazırlamışam və mən bilirəm ki, 20 noyabr helikopter qəzası bizi nə qədər çox mühüm dövlət atomlarını aparıb Azərbaycanın terror qurbanı olduğunu düşündüyümdən mənim terrora münasibətim birmənalı şəkildə neqativdir, mənfi də şiddətlə qınayıram və düşünürəm ki, bu terror hadisəsi sağlam insanları bütün dünyada birləşdirəcək. Sağlam insanları, sağlam zehniyyəti birləşdirəcək ki, insanlar insanları qorumaq borcumu başa düşsünlər. İnşallah. Həm jurnalistika ilə əlaqəsi var, indiki verəcəyim sualı, həm də indiki mövzu ilə dediniz ki, Azərbaycan prezidenti 2 dəfə başsağlığı göndərdi. Yaxın Pivovarovu tanıyırsınız, redaksiya YouTube kanalında kanalı onundu. Bu naməddi verilişi var idi. Bəli. Parfionovun. Bəl, Onun bəl. əvvəl redaktor olmuş, indi ön bəl, plana bəl. çıxmış Pivavarov. İzlədim. Bilmirəm, bəlkə mən biraz Hı -hı. emosional qəbul elədim. Bu hadisədən danışarkən Hı -hı. bütün ölkələrin başsağlığı verdiyini qeyd elədi, ə, bəzilərin adlarını çəkdi, bəzilərin bayraqlarını göstərdi, amma Azərbaycandan bir kəlmə demədi. Qarabağ müharibəsi mövzusundakı laqeydliyi kimi. Paçığı Pivavarov da tanıyıram, Parifonovdan şəxsən dostluğum, tanışlığım olub əbəllər. E, və mən alternativ fikir olaraq deyim ki, Rusiya 24 kanalı isə həm İlham Əliyevin 1-ci zəngə və birinci başsağı həm də ikinci zəngə ikinci başsağı ilə bağlı qaçaq sətirlərdə də verib, yuxarıda son dəqiqədə də verib, aparıcılar da verib Rusiyanın əsas mövqeyini müəyyənləşdirən informasiya s byekti budur. Bu belə ikincidəki Putinin də ona verdiyi cavab var, Kremlin Rus saytında var. Pivavarovun etiraf etməsi heç nəyi dəyişmir və ya onu etiraf etməməsi bəs e, nə ağlıma gəldi elə bil rusiyanın müxalifəti həm də bizim Azərbaycan hakimiyyətinə də müxalifət etmiş kimi bulub lər kirin yarandı ola bilər mən sözün düzü rusiyanın müxalifəti adına çox ciddi adamları tanımıram Navalny adını bilirdim. Navalny da həbsxanada olanda sürüş bir müxalifət fəaliyyəti göstərmirdi. Ara bir həyat yoldaşı ilə şəkillər paylaşırdılar, məhkəmədə e, virtual pəncərədə danışırdı, hakimlərlə onlayn söhbətlər eləyirdi, dolara yeri gələnd replikalar atırdı. Navalny'nin son zamanlar müxalifət fəaliyyəti deməyə olarkı yox idi. O müxalifət fəaliyyəti oldu ta vaxta qədər ki onu gətirdilər, Polşadan keçirdilər. Bu tərəfə ondan sonra həbs elədilər və bitdi vardı. O Rusya müxalifəti haqqında onların o qədər Rus demişkin razına şorş olması barədə məndə məlumat var. Ona görə də ordakı prosesləri bir-iki nəfərin təqdimatı ilə əlaqələndirmək olmaz. Yəni dediyim odur ki, Rusiyadakı müxalifət bizim düşündüyümüz müxalifət deyil. Onlar bütün staffkanı eləmişlər Navalnaya, Navalnaya ətrafında rəy yaradırdılar, Naval ətrafında rej yaradırdılar. Putin cavabı da mənim ifadat qədər e, ağalma batdı. Oradan deyir ki, boşuşmuda. Amərka 53 tatlarında bəlim Navalinkim adamlar ölmürlər. Soyqanlı Təbii. bir dövlət başçısı üçün kifayətdir məntiqə uyğun cavabdır. E, Bilirsiz necədir, mən e, gedən prosesləri izləyirəm və Qərbim burada barmağının olduğunu və hər şeyi qarışdırdığını görürəm. Baxın, həm Novailə məsələsində, həm də bu axırıncı dəfə baş vermiş Crocs məsələsində Qərb həqiqətən belədir. Qərb məsələləri qabaqlamaqla və ya mən o özünü şübhəli aparır. E, mən bu məsələdə bildiklərim haqqında danışdım və düşünmürəm ki Bu məsələlərin araşdırılıb üzə çıxarılacağı çox vaxt aparacaq. Ümid elirəm ki, biz tez bir zamanda Hı -hı. cavabını alacağıq. Deyim ki, bütün-bütün bu bütün hadisələrin fonunda 41 dəfə maşallah gözdəyməsin, biz Xankəndində ocaq qala bilərik. Bu da yaxşı bir şeydir. Yəni Al, kiçik et. bir dövlət üçün böyük dövlətlərin başın qarıştdığı məsələnin fonunda biz belə bir bayramı qeyd edə bilərik ürəyimizcə. Ömrəxanım, bütün dövlətlərin həsrətində olduğu qələbələrin fonunda. Belə eləyik. Bəli, bütün dövlətlər. Bax bu saat danışırlar ki, Rusiya qalib gələ bilmir Ukraynaya falan. Eyni məntiqlə mən deyə bilərəm, Rusiya qalib gələ bilmirlər Ukrayna və bütün dünya dövlətləri. Bəli. Biz amma Blitzkrieglə 44 gün + 23 saat 51 dəqiqə əsasında deməli müddətində bütün məsələlərimizi həll etmişik və Qarabağda da abadlıq işləri aparırıq, böyük qayğıdış bərpa prosesləri gedir. Bununla böyük nə ola bilər? Bununla böyük nə xoşbaxtlıq ola bilər? Azərbaycan cəmiyyəti üçün təhlükəli nə dağıdıcı müxalifətdir, nə qara goruqdur. Azərbaycan üçün ən təhlükəli müxalifət cəmiyyətdə mövcud ola biləcək kütləvi etnasızlıqdır. Sən əgər öz mövqeyini Bildirmədən çəkinəcəksə, kiminsə xoşuna gələ bilər. Məsələn, Məhəmmədəmin Rəsulzadəni mən yalnız və yalnız ona görə tərifləyirəm ki, Nəsman Yaqlu'nun qoşuna gəzən yanaşması gülünəldir. Baxma, mən bunu bu, üzr istəyirəm, bu, burada müdaxilə etmək istəmirəm. Belə bu fikri bizə. Burada belə təzyiq hiss elirəm Məhəmmədəmin Rəsulzadə mövzusunda. Müxalif düşüncəli insanlardan sanki onu yetərincə tərifləmədinsə, sən Rəsulzadəni sevmirsən, sən qorxursan. E, yəni Başa belə deyim, mən öz dövrümü tanıyıram. Rəsulzadə mənim Aha. tariximdir respublikanın yaradıcısıdır. Biz ona minnətdar, minnətdarıq. Amma Məhəmədə mən bu dövrə xasam özüm. Bu dövrü, Zadə dövrü Zadə daha yaxşı hiss edirəm. Azərbaycan Xalq Cümhuriyyəti dövrü, 1918-1920-ci illər dövrü Hı -hı. mənim araşdırma sahəm deyil. Hı -hı. Mən bir vətəndaş olaraq, Hı -hı. bir Azərbaycanlı olaraq bu məsələyə münasibətimi ilk dəfə təxminən bir 33-34 illik fəaliyyətimdə birinci hüqumuna qovap bildirmişəm. Hər bir kəsin layiq olduğu qiyməti vermək lazımdır. Məhəmməd Əmin Rəsulzadə 1918-1920-ci illərdə Azərbaycan Xalq Cümhuriyyətinin idarə olunmasında iştirak edən şəxslərdən biridir. Demirlər Quruç babalar. Onlardan hı hı. biridir. Amma Məhəmməd Əmin Rəsulzadə 1920-ci ilin aprel 28-də hakimiyyəti təhpilmiş adamlardan biridir. Hakimiyyəti məğlubiyyətə uğratmış adamlardan biridir. Və bir tərəfli yanaşmaq olmaz. Məhəmməd Əmin Rəsulzadə və tərəfdarlarının, dostlarının, meslekdaşlarının 1918-ci ildə qazandığı qələbəni bu gün bayraq eləmək və bir kərə yüksələn bayraq bir daha əmmaz şəklində təkrar-təkrar-təkrar-təkrar bir təkrar, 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 diləməy, bir diləməy və eyni zamanda 1920-1991-ci ildəki 71 ili də götürüb uşaq ləyən qarışıq atmaq bu da yaramaz. Çünki həmin dövrdə qalxmış bayraq endirildi. 1920-ci ildə endirildi. 1991-ci ildə aksiyalarda, kütləvi etiraz hərəkətlərində, mitinqlərdə qaldırıldı. Rəsmi olaraq isə Naxtəvan Muxtar Respublikası Ali Məclisin Sədrinin zalına gətirildi üç rəngli bayraq. Və məhz ondan sonra Azərbaycan bayrağı təsdiqən qalxdı. Və Məhəmməd Əmin Rəsulzadə ətrafındakı insanlardan danışanda yalnız onlara 1918-1920-ci ilədə kəhrakətlərini qəbul eləmək, qalan məğlubiyyəti onların ayağından çıxartmaq, atmaq, məsələni yarımçıq eləməkdir. Bu mənada mənim Məhəmməd Əmin Rəsulzadəyə bütün hörmətimlə də ərabəbər onun və ətrafında olan insanların tərəfdarlarının İrəvanı təhvil vermələrini qəbul eləməməkdə tam haqqım var və mənim haqqımdır. Məhəmməd Əmin Rəsulzadəni Heç kəs məni deyə bilməz ki, tariflə. Amma məni eyni zamanda onda başa düşə bilmirəm ki, Məhəmmədəmin Rəsulzadəni məhz ona görə tərifləyirlər ki, qulu öndər Heydər Əliyev haqqında danışmaq istəmirlər. Onu etraf eləmirlər. Məhəmməd Ərsuadəni haqqında xoş sözlər ona görə demək istəyirlər ki, inan eləmiyorsun, sussunlar. Mən də onu qütbləşmə gütlə, mövzusu kimi istifadə olunur. Tamamilə o, doğrudur. Hə? Razıyam sizinlə. Ona görə də fikrimizi gəlin ümumi şəkildə Hı -hı. belə yekunlaşdıraq ki, Heydər Əliyev necə demişdi bizim müsahibəsində? Sualı məndən vermişdi 1993-cü il oktyabrın 3-də saat 16:30 da ona soruşmuşdum. Heydər Əliyev ilk dəfə prezident seçiləndən sonra müsahibəni mənə vermişdi və orada da belə bir sual var idi. Şəxsiyyətə bələsi ilə münasibətiniz necədir? O da demişdi ki, mənim şəxsiyyətə bələsi ilə münasibətim mənfidir. Amma heç vaxt heç bir cəmiyyət şəxsiyyətsiz yaşaya bilməz. Məhəmməd Əmir Əsədov da şəxsiyyətdir. Məhəmməd Əmir Əsədovun qirini qiymətini bilmək lazımdır. Həm. Nə onu qaldırıb dağbaşına qoymaq lazımdır, nə də dərənin dibinə endirmək lazımdır. Mehmed Emre Suzaade və tərəfdarlarının, məsləhətkadaşlarının qələbəsini, qələbə, məğlubiyyətini məğlubiyyət kimi qəbul etmək lazımdır. Onun Lahicə getməsini Mənabülfəz Elçibəy'in Kələkə getməsinə müqayisə edirəm və nəhayət 1922-ci ilə qədər gedib onun Rasafə'də hərbi müvəkkil kimi çalışmasını da fakt olaraq bilirəm. Nə nə tə olur? Buların hamısını unutmaq yalnız bircə də Azərbaycan Xalq Cümhuriyyətini yaratmaqla tarixdə saxlamaq olmaz axı. Axı bu ortalıqdakı müddətki var. 90, yaxşı, 71 il bu bədvaq tuşağı bədvaq yaşayıblar. Azərbaycanda yaşayıblar. Bunun birinci katibləri olub, burada insanlar olub, burada ikinci nə muharbəsi olub. Bütün bu proseslərdə iştirak edən insanların qaldırdığı bayraq olub, üstündə oroq çəkic olub. O bayrağı nədir biz biz hardan götürmüşdük? Necə inənəmsiz? İndi də bu İndi və sonra təzədən qaldırıldı. Və olmaz adamların tarixi də, yəni məğlubiyyət onlarda, qələbə də onlar. Yəni mənim tərəfdən Məhəmməd Əmin Rəsulzadənin hə. qələbəsini, qələbə kimi qəbul etmək lazımdır, məğlubiyyətini məğlubiyyət kimi. Yəni də bütün tarixini, mükafatını, mükafat kimi vermək lazımdır, cəzasını da cəza kimi vermək lazımdır. Mənnəl oturur Məhəmməd Əmin Rəsulzadə, həm 1918-20-ci illərdə Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasında iştirak edən, təbii qalada xidmət edən adamlardan biridir. Hə? Hə? Eyni zamanda 1920-ci il aprel 28-də Azərbaycan Xalq Cümhuriyyətini bolşevik hökumətinə təslim edən adam adamlardan biridir. O da budur. Hər ikisi tarixdə qalmalıdır. Bəlkə indi tar tarixi şərait o, başqa variant qoymurdu. O da ola bilər. Amma mən Məsələ nə də eləyirəm? Hamını sevib sahiblənmək olar. Niyə biz qütbləşdiririk? Bax onu başa çıxıram. Məhəmməd Əmir Əsudzadənin məzarını çox ciddi Hı. şəkildə abadlaşdırdılar. Bəli. Ankarada. Biz bu barədə birinci reportaj verdik. Türkiyədə materiallar verdik. Siz İzdin Qara qruhu. Baxın görüm, onlar Məhəmməd Əmir Rəsulzadə Azərbaycan dövlətinin məhz bu yubiley ilə bağlılıq Əliyevin elan elədiyi məsələ ilə bağlı. Nə verdilər bular? Qara qruh mediyasına getdi. Axı Məhəmməd Əmin Rəsulzadə onların özəl mülkiyyəti deyil. Məhəmməd Əmin Rəsulzadə Azərbaycan xalqının tarixinin tərkib hissəsidir və ona Azərbaycan dövlətinin qiymətini verənlər daha haqlıdırlar. Nənki ildə 2 dəfə qəbr üstündə gedib Qaraquruq şuarlarını səsləndirənlər. Bu baxımdan mənə Məhəmməd Əmir Əsədov münasibətin bayaq dediyim kimi, mən bu sahənin araşdırıcısı deyiləm, mən tarixçi təhqiqatçı, tədqiqatçı deyiləm. İnsan olaraq mantiqi məhsaslanaraq deyirəm ki, adamın səfini, səf səhv olanda, düzünü düz olanda demək lazımdır. Və mənən ötürü qarşılaştırmaq məsələsini atırıq qırağa. B Azərbaycan tarixinə əvəzolunmaz şəxsi, əvəzolunmaz şəxs. Azərbaycan torpaqlarına qaytarandı. Azərbaycanın dövlət müstəqilliyini bərpa edəndir. Ərazi bütövlüyünü bərpa edəndir əsrlər boyu torpaqlarımızı alıblar. Nəhayət 2020-ci ildən üzbəyana qaytarmaqda davam eləmişik və 2023-cü il sentyabrın 9-dan keçən gecə 23:51 dəqiqə ərzində dövlət suverenliyimizi bərpa eləmişik. Və bu boyda, bu yolda bu bu yolda əsrarəngiz nəticədən sonra əgər kiminsə ağlına hələ nəyisə sübut eləmək, Ə, hələ nəyisə şübhə altına almaq gəlirsə, o deməli Bakının paytaxtı olmasın şübhə eləyir. Azərbaycanın bayrağının üç rənginə şübhə eləyir. Himnimizi qəbul elmir və Azərbaycanlı deyil. Bu mənim qəti mövqeyimdir və bu mövqeyə görə istənilən yerdə istənilən şəxslə dəbata hazıram. Sonda bir şey demək istəyirəm bu mövzunun sonunda. Yəni, mən öz dövrümün qəhramanını daha səmimi sevə bilərəm, nəyinki görmədiyim bir tarix, yaşamadığım bir tarixdə mənə kitabdan göstərələrini. Mən Məmməd Əmin Rəsulzadəni də çox sevirəm, amma mən sırmış sevgini xoşlamıram. Yəni e, mən onu öz bildiyim kimi sevirəm. Sevirəm, qəbul eləyirəm. Hər, hər bayramda ki, xatırlayıram bəli. İntimdidir. Bəli, bəli. Amma da, mənim burdakı sevgim daha səmimidir. Yəni bəlim, mən bu dövrü yaşayıram, görürəm, ağlayaraq keçirmişik hamımız. Bəlim. Əsərək coşaraq canlı tarixdə qarşımızda. İnqilabları həmişə cavanlar eləyir, deyirlər də belə bir fikir var. Sonra da həmişə buna cavanlıq səhfi deyidik. Öz şəxsi təcrübəmizdə də, həm də dünya çərçivəsində. Cavanlarda emosional məqamlar çox olduğu üçün inandıqları bir şeyin arxasınca çox cəsarətlə gedə bildiklər bəlim, üçün bəlkə. Bəli, amma inqilablar həmişə cəmiyyətləri geri atır və adətən sağlam düşüncəni idarə edə biləcək cəmiyyətlərdə inqilabları qarşılayırlar. Bıraqlar, bu da tarixçilərlə Bu da tarixçilərlə cavanlıq səfi səf demək demək olmaz. E, bu səf deyil. İnqilab nə vaxt baş verir? Cəmiyyətdə həvəssizliklər başlayanda. Bəli, həvəssizlikdə. Səhvdir başlaya bilər. Amma həvəssizlikləri köməy eləyir, məlumatlısız adamlar, daha çox savadsızlar və yaxşı bir ifadə var. İnqilabı kimlər eləyir, onun bəhrəsinin kim bəhrələnir. Bu baxımdan inqilab bütün hallarda yaxşı deyil. İnqilab bütün hallarda yox, heç bir halda yaxşı deyil. İnqilab cəmiyyətin epileptik prinsibudur. Hər epileptik prinsibdən sonra beyin kirilir. Ona görə də ən yaxşısı inqilablardan keçmək və inqilabları qabaqlamaq, inqilabların əvəzinə sağlam zehnə, sağlam düşüncəyə malik təkamüllərlə çıxmaqdır. Ən vacibi budur. 90-ların Mirşahin Ağayevi bu günə baxanda o Mirşahin Ağayeva nə demək istərdi, nəyə irad tutardı və ya nəyə inandırırdı? neynə təsəlli verərdi. Mən açıq dedim ki, yaşadığım heç bir günə görə peşman deyiləm. Yəqin ki, 90-cı illərin Mirşahəni ilə mən üzüzə dayansam, bu həyata görə mən təşəkkür eləyirəm ki, belə bir seçim elayıb mən jurnalist olmuşam. Taley də, tarix də göstərir ki, insan bacardığı işlə məşğul olanda nə isə nail olur əzən pişikarlıqdan danışırlar, təcrübədən danışırlar. Bir şey deyim sizə, elə təcrübə heç də həmişə yaxşı deyil. Təcrübə heç də həmişə faydalı deyil. Təcrübə adətlər toplusudur. Rüşvət xorun təcrübəsi, rüşvət toplamaq təcrübəsidir. Pis adamların təcrübəsi, pislik eləmək təcrübəsidir. Vicdansız insanların təcrübəsi, vicdansızlıqların sayını artırmaq təcrübəsidir. Ən dürüst yol heç bir halda pis adətlərin toplusunu təcrübə kimi qəbul edib özünüzü aldadıb övladlarınızı, yaxınlarınızı peşman eləməyin. Bax, ən vacib olan məsələlərdən biri budur. Bu yaxınlarda bir statusunuzu gördüm. Xəzər televiziyasında Hı -hı. gedən Aygün bəylərin konsertinə bağlı tərifdəli sözlər yazmısınız. Ümumiyyətlə belə bir e, müşahidə edəndə görürəm ki, sanki Real TV heç bir televiziya rəqabətində iştirak eləmir və o reytinqlər ona o qədər də maraqlı deyil və bu təriflərdə biraz əl açıqdır başqa Hı -hı. kanallara qarşı. Və Aygün bəylər Azərbaycanın son 100 illik dövtərlə çıxartdığı əmöy bir neçə xanəndədən və müğənnidən biri idi, dahi idi. İkinci, e, mən yalnız Xəzər televiziyası ilə bağlı belə addım atmıram. Hı -hı. İctimai televiziyadan Fikrə Doluhanov haqqında keçən dəfə redaktikada. Bəli, sonuncu müsahibənizdə də dediniz. Azərbaycan Dövlət Televiziyasında Rəşə müəllimin apardığı verlişdən sitat gətirmişəm. Eləcə də A TV-də efirə gedən verlişlərdən danışmışam. Bu yaxınlarda müəyyən bir məsələlərla bağlı şu verlişlərin üzərinə total hücum başlayanda Hı -hı. mən Asan Radioda olaraq ondan müdafiə xarakterli çıxış eləmişəm. MTV kanalında danışanda demişəm ki, insanların zövqünü aşağılamaq olmaz. Hətta misal çəkmişəm ki, elə adamlar var ki, siz onu aşağı zövqün adamı hesab edirsiniz. Amma o adamların səsi ilə, o adamların riskləri ilə, o adamların kaseti ilə ön xəttə gedib şəhid olan insanlar var. Bəli. Siz şahadət etmiş insanların ruhunu təkrir edirsiniz, zincidirsiz, təkrarlayiram. Hər bir teleşirkət birinci növbədə bizim həmkarlarımız, həmkarlarımızın çalışdığı ifir subyektləridir. Mən şəxsən Hesab edirəm ki, Azərbaycanın tələmək kanalında kifayət qədər zövqlü layihələr var. Satıcı olaraq belə bir müqayisə eləyək. Kanalların içərisində bəymədiyimiz verilişlər var, bəyəndiyimiz verilişlər də var. Hətta mən bunu müqayisə etmişdim hipermarketlə. Siz gəlmisiniz, girmişsiniz. Şəhər girişsiz sağ tərəfdə göyərti satırlar, bir az qabaqda xurma satırlar, çörək satırlar, sol tərəfdə dondurma satırlar. Təsəvvürünüzə gətirin ki, siz gəlirsiniz, deyənirsiz. Hər dəfə göyərtə satılan piştaxtanın qabağında danışırsınız ki, nə qədər göyərti satmaq olar, nə qədər göyərti satmaq olar və yaxud qayıdırsınız, deyənirsiz, qabiyon şotkanın qabağında deyənirsiz, nə qədər qabiyon satmaq olar, nə qədər qabiyon? Axı bu hipermarketdə qabiyon satanım da, göyərti satanım da, qorucu vasitə satanım da, un satanım da, paltar satanım da, şvabra satanım da, göyərti satanım da, hamısının özünün müştəriləri var. Haqq var, yeri də var. Haqqı var, yeri yer var. Siz indi hər gün gəlib eyni yerdə dayanıb onu satam adamlara günə bilməzsiniz axı. Sənə göyərti lazım deyilsə, baxma. Və nəhayət, Prezident İlham Əliyevin and içmə mərasimində verdiyi iki çox mühüm tövsiyə var idi. O tövsiyələrdən biri siyasi idi, türk ailəsi ilə bağlı. Biz Avropada gözləmirlər, bizim ailəmiz türk ailəsidir. İkinci də ailə ilə bağlıdır. Ailə və məktəb. Sənin ailəndə əgər sənin sözünü oğluduna, həyat yoldaşına keçmirsə, sən hansı haqqla Hansı bir televiziyanın rəhbərinə deyə bilərsən ki, tamaşaçı olaraq bu nəyi göstərirsiz bunu? Dövlət təbii ki, tənzimləyir, müəyyən qurumlar var, proseslərə müdaxilə edir. Ay mənim əziz tamaşaçı bacım və qardaşım, atam anam, siz futbola baxırsınız. Sizin işiniz əl çalmaqdır. Qol olanda qışqırmaqdır. Amma daha girib oyunçunu dəyişə bilməzsiniz. Hakimənin əlindən fitil alıb çala bilməzsiniz. Qapıcını qovub yerində dura bilməzsiniz. Tamaşaçısızsa, tamaşaçı yerinizdə oturun. Ya da futbolu sevməyə bilərsiniz, baxmaya bilərsiniz. Baxmayın, evində tamaşaçı ailəm üzvüdüsə onu çək televizorun qabağında qoy qırağa ona başqa şey göstər. Əgər sənin evində öz ailə üzvünə göstəriş verməyə gücün çatmırsa məni mərzur tut. Mənə göstəriş vermə. Mən öz işimi yaxşı bilirəm. Eləcə də digər telekanallar. Təkrarlayırəm. Mən heç bir zövqçə, aşağı layihələrə ilişmirəm, irad bildirmirəm. Hər bir televizya çalışır ki, baxılsın ona verilişləri. Çox mühüm bir məsələ var burada. Efir təhlükəsizliyi var, tamaşaçı təhlükəsizliyi var. Azərbaycan televiziyalarının bir təfsirı, bir vəzifəsi də tamaşaçıları özünün ekranının qabağında saxlamaqdır. Əgər o bunu saxlaya bilməsə, saxlaya bilməsə, həmin adam başqa kanalın, başqa ölkənin, başqa aparıcısının təsiri altında olacaq. O olacaq ya. onun səmamı bulusu və o adama qulaq asacaq. O yaxşısı budur bizim tamaşaçılarımız bizim layihələrimizi qulağa assın və bizə dövlətə lazım olan mesajları həmin o aparıcılar hansılar ki bu gün tənqid eləyirlərə quya. O aparıcılar vasitəsilə çatdıraq. Bu baxımdan Mənim bu məsələlərdə münasibətim mövqeyim belədir ki, televiziyalar, hamısı, xüsusilə Müstəqil Azərbaycan Dövlətinin xidmətində olan telekanallar həmkardlar və onların bu saat mübarizə apardığı əsas düşərgə sosial şəbəkələrin formalaşdığı cəmiyyətdə öz yerini qoruyub saxlamaqdır və sosial şəbəkələrin şantaj altında gərələməməkdir. Unutmaq olmaz ki, sosial şəbəkələr televiziyaları tənqid edəndə elə televiziyada tənqid elədikləri verişlərin parçalar əsasında populyara qazanırlar və onların iküzlüyü qabağında duruş gətirmək, mərdlik nümayiş etdirmək və onlara öz yerini göstərmədən ibarətdir. Əli. Dövlət televiziyası başda olmaqla digər kanallar Azərbaycanın müstəqil yuğrulunda mübarizə aparmalıdırlar. Mən nə azad media tanıyıram, nə müstəqil tamaşaçı tanıyıram. Mənim üçün Azərbaycanda azad, azad dövlət var, müstəqil dövlət var və hər bir kəs də bütün müstəqilliklərini, bütün azadlıqlarını Azərbaycan dövlətinin müstəqilliyinə və azadlığına əlavə elməyi bacarmalıdır. Onun kontekstində yanaşmağı bacarmalıdır. Bizim dövlətimiz müstəqil olmasa açıq deyirəm Allah göstərməsin. Nə bizim müstəqilliyimiz kimi məsələ lazımdır. Nə bizim azad sözümüz kimi məsələ lazımdır. B Mən Türkiyədə İstanbulun küçələrində qaçqın Ərəbləri görmüşəm. Allah o qaçqınları bizə 1991, 93, 94-də göstərib. Mənim yadımdadır. Belə suvarda qaçqın düşərgəsində uşaqlar xaricdən gətirilmiş şar partiyalarını dalaca necə qaçırdılar. Şahrifəndin necə sevinirdilər. Yarım kilo un um üçün necə xoşbaxtıydılar. Fələstindəki uşaqlara baxın. O günləri mən bir də Azərbaycan arzulamıram. Ona görə də Azərbaycan vətəndaşı Azərbaycan dövlətinin qadrını bilməlidir. Azərbaycanın qələbəsinin qadrını bilməlidir. Mövcud vəziyyəti yaradan insanların qadrını bilməlidir, şükran olmalıdır və sevinməlidir. Gündə 3 dəfə dua etməlidir ki, Allah Tala bizə belə bir gün yaşadıb. Biz qalib ölkəyik, biz qalib xalqıq, qalib vətəndaşıq və bizim Bu günəri yerləşdiyimiz regiona bir də nə baxmaq lazımdı hündürdən. Baxaq görək kim nəyə sevinir. Qoy gürcülər sevinsinlər Avropa çempionatının finalına çıxıblar. Allah onların canı sağlamat eləsin. Biz də sevinirik. Bizə öz qələbəmizi sevinəcək. Biz də sevinək ki, biz Xankənddə Tonqalın qabağındayıq və Mirşayn orada səndap edir. Əhə. Şükür olsun, şükürlər olsun. Sağ olun. Çox sağ olun, çox minnətdaram. Mən sevinəyaram, təşəkkür edirəm çox sağ ol.